Monitorinqlərə başlayana kimi isə özümüz diqqəti əldən verməməliyik. Dondurmanın istehsal tarixinə və saxlanma şəraitinə baxmalıyıq ki, bu sərinləşdirici vasitə yolumuzu xəstəxanalardan salmasın. Davam edirik. Sabah Palmali Şirkətlər Qrupu Türkiyədə Bodrum Turizm Mərkəzində Palmarina adlı beynəlxalq limanının açılışı olacaq. Türkiyənin ilk mega yaxt limanının kadrlarını ilk dəfə İç Xəbərdə görəcəksiniz. Palmarina limanı uzunluğu 80 metrə qədər olan 26 böyük yaxtanı eyni vaxtda qəbul edə biləcək. Limana 400 motorlu, yelkənli və mega yaxta yan ala biləcək. İlin sonuna qədər isə bu rəqəm 700-ə çatacaq. Layihənin müəllifləri hesab edir ki, Palmarina əslində bir bənzərsiz əyləncə adası olacaq. Adada Bakının içəri şəhərindəki elementlər olduğuna görə ona Old City adı verilib. Adada 15 metr hündürlüyündə Qız Qalası da var. Adadakı kiçik Qız Qalası bütün Bodrumun simvoluna çevrilməklə Azərbaycan paytaxtını yerli və xarici turistlərə tanıtmış olacaq. Old City əyləncə və istirahət adasında əyləncə, istirahət eləcə də alış-veriş üçün yüksək səviyyəli infrastruktur layihələr həyata keçirilir. Adada 700 kvadrat metrlik hovuz, 15 min kvadrat metr yaşıllıq sahədə alış-veriş mərkəzi, müxtəlif konseptli mağazalar, kafelər, sənət qalereyası və digər yeniliklər olacaq. Palmali Şirkətlər Qrupu Palmarinanın inşa edildiyi Yalıkavak limanını ötən il 42 milyon dollar alıb. Tikinti işlərinin ümumi qiyməti 25 milyon dollardır. Onlardan 7 milyonu artıq layihəyə yatırılıb. Sabah Palmali Şirkətlər Qrupu Türkiyədə Bodrum Turizm Mərkəzində Palmarina adlı beynəlxalq limanı istifadəyə verəcək. Türkiyənin ilk mega yaxt limanının möhtəşəmliyini kadrlardan da görmək olar. Palmarina limanının özəlliyi limanın ən böyük ölçülü yaxtaları qəbul edə bilməsidir. Nəzərə alsaq ki, Bodruma rusiyalı milyarder Roman Abramoviç, kinoulduz Demi Mur, Microsoftun yaradıcısı Bill Gates kimi dünya məşhurları öz mega yaxtaları ilə gəlir, Bodrum istirahət mərkəzində Palmarina kimi böyük limana ehtiyac var. Liman eyni zamanda uzunluğu 80 metrə qədər olan 26 böyük yaxtanı qəbul edə biləcək. Limana 400 motorlu və yelkənli və mega yaxta yan ala biləcək. Hazırda Palmarina limanında 100-ə yaxın yaxta var. Palmali Şirkətlər Qrupunun vitse-prezidenti İbrahim Nəbioğlu açılış mərasiminə hazırlıqların tamamlandığını bildirir. Qonaqlarımızın çox hissəsi demək olar ki, gəlibdir. Bugün axşam Old City-nin içərisindəki məşhur bilyoner klubda bir dəvət verilir. Sabahları da bütün qonaqlarımız artıq Old City-ni gəzəcək, istirahat eləyəcəklər. Axşam saatlarında isə mərkəzdə Tarkanın iştirakı ilə möhtəşəm bir konsert olacaqdır. Palmarina əslində bənzərsiz bir istirahət və əyləncə adası olacaq. Palmali Şirkətlər Qrupunun prezidenti Mübariz Mənsimov adaya içəri şəhərin şərəfinə Old City adı verib. Adadakı azərbaycanlılara Old City-nin gerbi də tanış gələcək. Doğma Bakının gerbi. Adada 15 metr hündürlüyündə Qız Qalası da var. Adadakı kiçik Qız Qalası bütün Bodrumun simvoluna çevrilməklə Azərbaycan paytaxtını yerli və xarici turistlərə tanıtmış olacaq. Kiçik Qız Qalası da qalanın əsli kimi dənizin sahilində yerləşir. Old City əyləncə və istirahət adasında əyləncə, istirahət eləcə də alış-veriş üçün yüksək səviyyəli infrastruktur layihələri həyata keçirilir. Adada 700 kvadrat metrlik hovuz, 15 min kvadrat metr yaşıllıq içində alış-veriş mərkəzi, müxtəlif konseptli mağazalar, kafelər, sənət qalereyası və digər yeniliklər olacaq. Palmali Şirkətlər Qrupu Palmarinanın inşa edildiyi Yalıkavak limanını ötən il 42 milyon dollara alıb. Tikinti işlərinin ümumi qiyməti 25 milyon dollardır. Onlardan 7 milyonu artıq layihəyə yatırılıb. Qeyd edək ki, Palmali Şirkətlər Qrupu artıq 3 ildir ki, Türkiyədə turizm sahəsinə yatırımlar edir. Nigar Mahmudova, ANS. Sabah məşhur Palmali Şirkətlər Qrupunun Türkiyədə Bodrum Turizm Mərkəzində Palmarina adlı beynəlxalq limanının açılışı olacaq. Palmarina Türkiyənin ilk mega yaxta limanı olacaq. Palmarina limanının özəlliyi limanın ən böyük ölçülü yaxtaları qəbul edə bilməsidir. Nəzərə alsaq ki, Bodruma rusiyalı milyarder Roman Abramoviç, kinoulduz Demi Mur, Microsoftun yaradıcısı Bill Gates kimi dünya məşhurları öz mega yaxtaları ilə gəlir, Bodrum istirahət mərkəzində Palmarina kimi böyük limana ehtiyac var. Liman eyni zamanda uzunluğu 80 metrə qədər olan 26 böyük yaxtanı qəbul edə biləcək. Limana 400 motorlu və yelkənli və mega yaxta yan ala biləcək. Hazırda Palmarina limanında 100-ə yaxın yaxta var. Palmali Şirkətlər Qrupunun vitse-prezidenti İbrahim Nəbioğlu açılış mərasiminə hazırlıqların tamamlandığını bildirir.
Qonaqlarımızın çox hissəsi demək olar ki, gəlibdir. Bugün axşam Old City'nin içərisindəki məşhur Bilyoner klubda bir dəvət verilir. Sabahları da bütün qonaqlarımız artıq Old City'ni gəzəcək, istirahat eləyəcəklər. Axşam saatlarında isə mərkəzdə Tarkanın iştirakı ilə möhtəşəm bir konsert olacaqdır. Palmarina əslində bənzərsiz bir istirahət və əyləncə adası olacaq. Palmarina Şirkətlər Qrupunun prezidenti Mübariz Mənsimov adaya içəri şəhərin şərəfinə Old City adı verib. Adadakı azərbaycanlılara Old City-nin gerbi də tanış gələcək. Doğma Bakının gerbi. Adada 15 metr hündürlüyündə Qız Qalası da var. Adadakı kiçik Qız Qalası bütün Bodrumun simvoluna çevrilməklə Azərbaycan paytaxtını yerli və xarici turistlərə tanıtmış olacaq. Kiçik Qız Qalası da qalanın əsli kimi dənizin sahilində yerləşir. Old City əyləncə və istirahət adasında əyləncə, istirahət eləcə də alış-veriş üçün yüksək səviyyəli infrastruktur layihələri həyata keçirilir. Adada 700 kvadrat metrlik hovuz, 15 min kvadrat metr yaşıllıq içində alış-veriş mərkəzi, müxtəlif konseptli mağazalar, kafelər, sənət qalereyası və digər yeniliklər olacaq. Palmalı Şirkətlər Qrupu Palmarinanın inşa edildiyi Yalıkavak limanını ötən il 42 milyon dollara alıb. Tikinti işlərinin ümumi qiyməti 25 milyon dollardır. Onlardan 7 milyonu artıq layihəyə yatırılıb. Qeyd edək ki, Palmalı Şirkətlər Qrupu artıq 3 ildir ki, Türkiyədə turizm sahəsinə yatırımlar edir. Bundan sonra Türkiyənin də öz Qız Qalası olacaq. Palmalı Şirkətlər Qrupunun mega layihəsinin açılışı eksklüziv olaraq xəbərçidə. Palmalı Şirkətlər Qrupunun həyata keçirdiyi nəhəng layihə reallaşıb. Adı İçəri şəhərin şərəfinə qoyulmuş Old City istirahət və əyləncə adasının açılışı olub. Old City əyləncə adasının açılış mərasimi bütün gecəni davam edib. Dünən yerli vaxtla saat 8-də başlayan bu mərasim bu gün səhərə qədər davam elədi. Əslində çox böyük bir tədbirlər planıydı. İlk əvvəl Bilyoner klubla Çipriyani və bir sıra restoranların açılışı oldu. Old City-ni gəzdilər qonaqlar. Bir dünya markası olan Bilyoner klubun açılışında İtaliya, Amerika Birləşmiş Ştatları, Fransa və digər ölkələrdən gələn qonaqları dünyaca məşhur model Yeva Gertsigova qarşıladı. Qonaqlar üçün MB Orkestrinin pulsuz konserti də təşkil olunmuşdu. Türkiyə mətbuatında Old City adasının və Palmarina Yaxta limanının açılışı böyük əks-sədaya səbəb olub. Mətbuat nümayəndələri belə müasir infrastrukturlu ada və limanın Bodrum istirahət mərkəzində olmasının Bodrumun dünyada tanınılmasına xidmət edəcəyini, eləcə də azərbaycanlı iş adamının Türkiyədə iş yerləri açmasından məmnunluğunu ifadə etdilər. Palmarina limanının özəlliyi limanın ən böyük ölçülü yaxtaları qəbul edə bilməsidir. Liman eyni zamanda uzunluğu 80 metrə qədər olan 26 böyük yaxtanı qəbul edə biləcək. Limana 400 motorlu və yelkənli və mega yaxta yanala biləcək. Palmarina bənzərsiz bir istirahət və əyləncə adasıdır. Palmalı Şirkətlər Qrupunun prezidenti Mübariz Mənsimov adaya İçəri şəhərin şərəfinə Old City adı verib. Bu da doğma Bakının gerbi. Adadakı kiçik Qız Qalası bütün Bodrumun simvoluna çevrilməklə Azərbaycan paytaxtını yerli və xarici turistlərə tanıtmış olacaq. Kiçik Qız Qalası da qalanın orijinalı kimi dənizin sahilində yerləşir. Bir neçə saat sonra isə Old City adasında Tarkanın konserti başlayacaq. Beləliklə, sabahdan Old City adasında restoran, əyləncə və alış-veriş mərkəzləri normal iş ritmi ilə fəaliyyətə başlayacaq.